Ermənistanın baş naziri Nikol Paşinyan son brifingində Ruben Vardanyanla bağlı açıqlaması ilə Bakının mövqeyini birbaşa dəstəklədi. Global Info az verir ki, bunu erməni Azərbaycan şinastate Vayrapetyan deyib. O, Paşinyanın Vardanyanın həbsini dəstəklədiyini bildirib. Paşinyan soruşur ki, Vardanyan Rusiya vətəndaşı idi, sonra birdən bundan imtina etdi və Qarabağa getdi. Onu Qarabağa kim göndərib? Arxasında kim var? Bu, əslində birbaşa Bakının Vardanyanla bağlı mövqeyini dəstəklədiyi deməkdir. O demək olar ki, Azərbaycan Prezidenti İlham Əliyevin bu mövzuda sözlərini cümlə-cümlə təkrarladı. Nəzərinizə çatdıraq ki, Prezident İlham Əliyev hələ 2022-ci ilin 17 noyabrında Avropa İttifaqının şərt tərəfdaşlığı üzrə xüsusi elçisi Dirk Şöybelin rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən hələ o vaxt Qarabağda olan separatçı Ruben Vardanyan barədə danışıb. Əgər onlar Qarabağda ermənilərin hüquqları və təhlükəsizliyi barədə söhbət aparmaq istəyirlərsə, bu alınmayacaq. Biz bu haqda Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq, ancaq Moskvanın göndərdiyi ciblərində Rus xalqından oğurladığı milyardlarla pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan oraya çox aydın gündəliklə göndərilib. Prezident qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan Bakıya söz verdi ki, 2027 deyildə ölkənin konstitusiyası dəyişəcək. Bu iddialə Ermənistan parlamentinin Hayastan fraksiyasının deputatı Artur Haçatlyan çıxış edib. Deputat Paşinyan üçün növbəti seçkilərdə əsas kartın sülh müqaviləsi olduğunu vurgulayıb. 2026-cı ildə parlament seçkiləri olacaq, nələrin baş verəcəyini bilmirik. Paşinyan üçün ən yaxşı kart sülh müqaviləsinin olmasını, qağızda sülh sözünün yazılması vacibdir. Bu, kapitulyasiya sənədi olsa da fərq etməz. Baş nazir deyəcək ki, ölkəyə sülh gətirib. Hatırladaq ki, ötən gün Ermənistanın baş nazir Nikol Paşinyan mətbuat konfransında sülh danışıqları üçün Azərbaycan Prezidenti İlham Əliyevlə sərhəddə görüşməyə razı olduğunu bildirib.